Yeniyetmələr arasında idman dırmanması üzrə 4-cü açıq Şəki çempionatı keçirilib. Azərbaycan Hava və Ekstremal İdman Növləri Federasiyası və Şəki Şəhər Gənclər və İdman İdarəsinin təşkilatçılığı ilə keçirilən yarışda Şəki ilə yanaşı Qax və Bakıdan da idmançılar güclərini sınayıb. İdman dırmanmasının iki növü bouldering və sürət yarışı üzrə təşkil olunan çempionatda 40 idmançı iştirak edib. Hər idmançı 4 marşrut qalxır, tras qalxır. Onlar qalxdıqdan sonra nəticələr hesablanır. Sonra final 6 nəfər çıxır. Bu 6 nəfər içində qalib özümüz müəyyən edirik. Burada yer tutan idmançılar Şəkini Azərbaycan Respublikası, Azərbaycan daxilində keçirilən yarışlarda təmsil edəsidir. Orada da nəticə göstərən idmançılar Azərbaycanı başqa ölkələrdə təmsil edir. Məmnunluq hissi ilə qeyd etmək istəyirəm ki, ümumiyyətlə Azərbaycanda ekstremal idman növlərinə, dağçılığa maraq artıb. Sıralarımız artmaqdadır.